İşğaldan azad edilən ərazilər bərpa olunan enerji mənbələrinin yaradılması, su elektrik stansiyalarının tikintisi üçün əlverişli təbii şəraitə malikdir və gələcəkdə bu istiqamətli işləri sürətləndirmək üçün beynəlxalq təcrübə öyrənilir. Bu barədə Reala bərpa olunan enerji mənbələri dövlət agentliyinin direktoru Təbriz Əmmayev məlumat verib. Bu istiqamətdə biz bir sıra ixtisaslaşmış şirkətlərlə müzakirələr apardıq. Müzakirələr zamanı bu şirkətlərin yaşıl enerji zonasına dair texniki texnoloji yanaşmaları, o cümlədən strateji və nəzəri baxışları, eyni zamanda bu istiqamətdə gələcəkdə tətbiq olunacaq elmi texniki tərəqqinin cari nailiyyətlərinə dair fikir mübadiləsi aparılmışdır və cari aydan etibarən isə layihə üzrə yaradılmış işçi qrupu və müvafiq məsləhətçi şirkətlə birlikdə müvafiq konsepsiya sənədinin daha sonra isə baş planın hazırlanması istiqamətində işlərə başlanılacaqdır. Bu konsepsiya özündə iki əsas elementi nəzərdə tutur. Bu birincisi ərazinin enerji təminatında yaşıl enerji, yəni bərpa olunan enerji mənbələrindən maksimum istifadədir və ikinci əsas element isə bu elektrik enerjisi dəyər zənciri istiqamətində digər komponentlər vardır. Bu ötürücü şəbəkədən başlayaraq ta son istehlaka kimi müxtəlif həlqələrdə enerji səmərəliliyi və digər texnoloji yeniliklərdən maksimum istifadə məsələləridir ki, biz burada xüsusən qeyd edə bilərik. Bu enerji saxlanıcı sistemləri, ağıllı şəbəkə, mini şəbəkə sistemlərinin tətbiqi, elektrik avtomobillərdən istifadənin təşviqi, binaların layihələndirilməsində binaların damlarının, günəş panellərinin qurulması üçün müvafiq layihələrlə hazırlanması, küçələrin işıqlandırılmasında yaşıl enerjidən istifadə, o cümlədən binaların və ictimai yaşayış obyektlərinin layihələndirilməsində enerji səmərəliliyi prinsiplərinin nəzərə alınması və s. Təbriz Əmmayevin sözlərinə görə, işğaldan azad edilən ərazilərdə gələcəkdə həyata keçirilən iqtisadi inkişaf proqramları eləcə də əhalinin məskunlaşmasından sonra həmin ərazilər üçün konkret enerji tələbatı ssenarisi hazırlanacaq. İşğaldan azad edilmiş ərazilərdə yüksək yaşıl enerji potensialı mövcuddur. Biz xüsusən burada hidro, günəş və külək enerji potensialından danışa bilərik. Hidro enerji potensialına gəldikdə qeyd etməliyik ki, Azərbaycanın daxili su ehtiyatlarının təqribən 25%-i qeyd edilən ərazilərdə formalaşır və burada Tərtər çay, Bazar çay, Həkəri çay, əsas çaylar və bu çayların qolları üzərində hidro kiçik su elektrik stansiyalarının tikilməsi üçün yüksək potensial mövcuddur. Bundan əlavə olaraq Cəbrayıl rayonu ərazisində Araç çayı üzərində Xudafərən və Qız qalası hidro qovşaqları yerləşir ki, hidro qovşaqların tikintisi nəzərdə tutulur ki, bu hidro qovşaqlar üzərində də su elektrik stansiyalarının tikintisi nəzərdə tutulur. Bu su elektrik stansiyalarının Azərbaycan tərəfi üçün gücü təqribən 140 meqavat qiymətləndirilir. 2 il, 2 il yarım sonra istismara verilməsi nəzərdə tutulan bu su elektrik stansiyalarının istismarı nəticəsində illik 356 milyon kilovat saat elektrik enerjisi istehsal olunacaqdır ki, bu da ərazinin təmiz enerji ilə təminatında əlavə töhfə verəcəkdir. Günəş enerjisi potensialına gəldikdə isə xüsusən qeyd etməliyik ki, Qarabağ zonasının cənub düzənlik hissəsində, xüsusən burada Cəbrayıl, Zəngilan, Qubadlı və Füzuli rayonlar ərazisində əlverişli günəş enerjisi potensialı vardır. İlkin hesablamalar onu göstərir ki, bu ərazilərin günəş enerjisi potensialı, texniki potensialı 4000 meqavatdan artıqdır. Külək enerjisi potensialına gəldikdə isə bu Laçın və Kəlbəcərdə dağlıq ərazilərdə küləyin orta illik sürəti 100 metr hündürlükdə saniyədə 7-8 metr təşkil edir ki, bu da əlverişli külək enerjisi potensialının olduğunu göstərir. İlkin hesablamalar onu göstərir ki, bu ərazilərin külək enerjisi potensialı təqribi 500 meqavatdır. Xatırladaq ki, mayın 3-də Prezident İlham Əliyev Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində yaşıl enerji zonasının yaradılması ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamla Energetika Nazirliyinə 1 milyon 391 040 ABŞ dollarının manat ekvivalenti məbləğində vəsait ayrılıb.